Azərbaycanımızı bu gözəl Şuşamızın dağlarından, gözəl Şuşa şəhərindən salamlayırıq. Sən sağ işdə olsunlar. Ali Baş Komandanımızın, Azərbaycanımızın rəşadətli ordusu sayəsində bu gözəl torpaqları 28 ildən sonra yenidən geriyə qaytardıq. Var olsun Azərbaycan ordusu, var olsun Ali Baş Komandan. Qarabağ Azərbaycandır. Şuşanın dağları, başı dumanlı, qırmızı kaftalı, yaşı tumanlı. Dərdindən ölməyə çoxdur gümanım, dərdindən ölməyə çoxdur gümanım. Ay qız bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, bunu bil. Danışmasam da bala, barı gül. Ay qız bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, bunu bil. Açmasam da bala barı göl. Şuşanın her yanından gelir sorağı, tarife layıktır İsa bulağı. Dağları bağları kızlar oylağı, dağları bağları kızlar oylağı. Ay kız bu ne kaş göz, bu ne tel, ölenem derdinlen. Bunu bil ama. Öpürəm, öpürəm. Təşəkkür edirəm bir dənə. Sağ olun komandir. Salamlar.